Salam mənim əzizim. Necədir orada hava? Mən lap dəli olmuşam bu boyda ayrılıqda. Oralar da soyuqdur. Bəs işlərim necədir? Burada sakit, səssizcə. Sıradan bir gecədir. Ulduzları göydə tək. Ulduzları çox yalnız. Buludları da qorxaq, yağışları anlamsız. Çox adidir gündüzü. Çox sadədir səhəri. Yığışıb gedib səninlə bütün möcüzələri. Çox unutqan olmuşam son zamanlar. Bir ayrı. Dördü bölüb qoymuşam yan yana ayrı ayrı. Hər şey düşünmüşəm, ən çoxu ayrılığı. Təkcə bu unutmağın yolu bir başqa ağrı. Bəlkə necəsə olur yaddaşda da yaşamaq. Bəlkə orada bir evci yuva qurum sənin üçün. Nə var itirməyə? İtirmək hər zaman var. Bəlkə yaddaşda qalaq. Darıxıram sənin üçün. Görürsən, unuduram. Görürsən, yaddaşsızam. Tamam yadımdan çıxıb sənə məktub ki, çatmır. Hər şey düşünmüşəm, hər nə varsa yazmışam. Ayrılığın küçəsi, uçdu, ünvanı çatmır. Yenə özünü düşün, öz-özünə yaxşı bax. İsti geyin şərfini, biraz da yaxşı bürün. Əlindən tut sevginin, yenə qaçar yaramaz, həsrəti çox ağırdı. Yer üzünü bürüdü. Uçatmayan məktubu oxuyuram özümə. İçində tək sən olan ən doğmaca yerimdir. Bəlkə bir gün böyüdü, o da bir adam oldu. Bəlkə bir gün sevgimdək ayaq tutub yeridi. Sağ, sağ ol mənim əzizim.